İyunun 24-də audiovizual şuranın iclası keçirilib. Qafqaz Info xəbər verir ki, 21 iyunda Space-də yayımlanan Elin Sözü proqramında aparıcı Elçin Əlibəyliyin səsləndirdiyi "Biz Hindu halında olmamalıyıq axı, biraz inkişaf eləmiş vəziyyətdə olmalıyıq" ifadəsi etik qaydalara uyğun bilinməyib. Bu kimi ifadələr eləcə də ksenofobiyanın yayılmasına və ayrı-ayrı tamaşaçılarda irqi üstünlük hislərinin yaranmasına gətirib çıxara bilər. Eləcə də efirlərə parapsixoloq, ekstrasens və digər bu kimi şəxslərin çıxarılması da şura tərəfindən qeydə alınaraq media haqqında qanuna zidd olduğu müəyyən edilmişdi. Geniş müzakirələrdən sonra Elçin Əlibəylinin ilk belə ifadələrə yol verməsi və uzun müddətli jurnalist fəaliyyəti nəzərə alınaraq Space televiziyasına bir daha belə halların təkrarlanmaması ilə bağlı ciddi xəbərdarlıq edilib.